Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Azərbaycan media məkanının ilk internet televiziyası olan Kanal 13-ün efirində yayımlanan sizin tribuna verilişində xoş gördük hər birinizi. Qarşılayı dəqiqələrdə Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə təsdiqlənmiş Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsini müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Hörmətli Qubad İbadoğlu, Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri, iqtisadçı ekspert. Xoş gəlmişsiniz Qubad bəy. Xoş gəlmişsiniz. Və məndən sağda əyləşən hörmətli Cəfər İbrahimli, Maliyyə Bazarları üzrə ekspert, İqtisad Universitetinin müəllimi. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Qubad bəy, ilk sualı sizə ünvanlamaq istəyirəm. Biz bilirik ki, Milli İqtisadiyyat və İqtisadiyyat əsas sektorları üzrə yol xəritəsi hazırlanıb. İlk olaraq bu barədə qısa nə deyə bilərsiniz? Necə dəyərləndirirsiniz bu yol xəritəsini? Əvvəla qeyd edeyim ki, bu yol xəritəsi gözlənilirdi ki, bir neçə gündən əvvəl təqdim olunsun. Çünki Prezidentin 16 Mart 2016-cı il tarixli fərmanı ilə yol xəritəsinin hazırlanması üçün 6 ay müddət ayrılmışdı və 6 ay müddət oktyabr ayında başa çatdı və bizim gözləntilərimizə görə də bu yol xəritəsini artıq oktyabr ayının sonuna kimi Azərbaycan ictimaiyyətinə təqdimatı olmalı idi. Təəssüf olsun ki, gecikdi və mən hesab edirəm ki, Azərbaycan iqtisadiyyatının hazırki durumunda hər bir gün, hər bir həftə sürədə iqtisadi, sosial məsələlərin həlli vacib olan kifayət qədər bizim problemlərimizin indiki şəraitində çox ciddi çətinliklər yaradır. O baxımdan sənədi gecikməyə hesab edirəm. İstənilən aldanma sənədin işi buzu görməsi, sənədin müzakirəyə təqdim olunmasını təqdir edirəm. Çünki həqiqətən Azərbaycan iqtisadiyyatı və mövcud problemlərini təhlil eləmək və gələcəyə bir baxış özündə əks etdirən bir strateji yanaşmaya malik olan belə bir sənədin hazırlanmasına ehtiyac var idi və mən düşünürdüm ki, bu sənədin hazırlanması ərəfəsindən də ondan bağlı müəyyən işlər də getməli idi. Yəni, söhbət yalnız Azərbaycan iqtisadiyyatının problemlərini özündə əks etdirən və ondan çıxış yollarını göstərən sənədin mövcudluğu mən getmir. Əslində, belə bir sənədi biz Azərbaycan Demokratiya Rifah Hərəkatı olaraq 2016-cı ilin yanvarın 31-də məclisin keçirdiyi sesiyada qəbul eləmişdik və fevral ayında da təqdim eləmişdik ki, Azərbaycan Respublikasının Prezident Administrasiyasına, Baş Nazirinə və o zaman hətta bizim sənəd iqtisadiyyatda əsas və təxirə çalınmaz tədbirlər paketi bir il üçün nəzərdə tutulurdu. Əslində, o zaman onun biz reallaşmasına başlayacaq, yəqin ki, indi ilin sonunda müəyyən nəticələr əldə edə bilərdik. Çox təəssüf olsun ki, vaxtında hətta müvafiq sənədlər təqdim olunmasına baxmayaraq, Azərbaycan hakimiyyəti iqtisadi saatların hüquqi və konseptual bazasının yaradılması istiqamətində əhəmiyyətli adımlar atmadı. Amma bunu başqalarından fərqli olaraq daha hər tərəfli, daha kompleks yanaşmalı özündə əks etdirən sektorlar üzrə, bütövlükdə iqtisadiyyatın perspektivləri üzrə, orta, qısa və uzun müddətli dövrlər üzrə Azərbaycan iqtisadiyyatının strateji baxış sənədi kimi qəbul etmək olar. Təbii ki, sənəd ideal bir sənəd deyil, mükəmməl bir sənəd deyil. Sənədlə bağlı bizim qeydlərimiz var, amma nəzər almaq lazımdır ki, indiki şərtlər çərçivəsində bu sənədin də təqdim olunması hər halda məqbul sayılmalıdır. Amma məsələ bundan ibarətdir ki, açıqlanan yalnız iki dənə yol xəritəsidir və biri milli iqtisadiyyatın perspektivlərindən həsr olunmuş ümumi sənəddir ki, özündə milli iqtisadiyyatın strateji hədəflərini əks etdirir və eyni zamanda müəyyən prioritetləri özündə birləşdirir. O birisi isə sektorlar üzrə sənədlərdən yalnız biri maliyyə xidmətləri ilə əlaqədar strateji yol xəritəsi dərc olunubdur. Digər sənədlərin isə yalnız biz adını görmüşük və o sənədlərlə bağlı təəssüflər olsun ki, hələ də mətbuatın, o cümlədən ekspertlərin məlumatı yoxdur, sənədlərə çıxış imkanları yoxdur və bu da bizə suallar yaradır ki, əgər həqiqətən bu sənədlər hamısı imzalanıbsa və sonda nədən bu sənədləri Azərbaycan ictimaiyyətinə təqdim eləmirlər. Çünki o, hər bir sənədlə bağlı bizim də deyəcəyimiz kifayət qədər sözlər var. Bir məsələyə diqqət yetirmək istəyirəm ki, bu sektorlar üzrə sənədin sayı göründüyü kimi kifayət qədər çoxdur. Yəni, burada mən düşünürdüm ki, daha önəmli sektorları biz hədəf olaraq götürməliydik. Çünki birdən-birə Azərbaycan iqtisadiyyatının indiki resurslar çərçivəsində bütün sektorlar üzrə həqiqətən islahat aparmaq və bütün sektorlar üzrə
problemləri həll etmək gücü yoxdur. Ona görə də çox yaxşı olardı ki, bir neçə istiqamət seçilərdi. Yəni, burada söhbət maksimum 5-ə qədər istiqamətdən gedə bilər. Amma adətən ayrı-ayrı ölkələrin təcrübəsində də görsənibdir ki, prioritet istiqamətlərin sayı deyək ki, 3-dən, 5-dən çox olmur. Amma bizdə belə çıxır ki, iqtisadiyyatın əksər sektorlarını Azərbaycan hakimiyyəti prioritet hesab eləyib və prioritet sözü bir önəmli deməkdir və birdən-birə bütün sahələrə önəm vermək də mümkün deyil. Çünki amma nəticə baxımından bunların hamısının yüksək nəticə ilə əldə etmək mümkün deyil. Təbii ki, indiki ona görə deyirəm ki, resurslarımız azdır. İlk növbədə maliyyə resurslarımız azdır. Bilirsiniz ki, bu sənədin ümumiyyətlə icrası üçün 27 milyard manat vəsait tələb olunur və bu vəsaitin cəlb edilməsi imkanları da azdır. Ola bilər ki, mövcud resurslar az olsa da perspektiv bizim imkanlarımız olsun. Amma təəssüf olsun ki, mövcud iqtisadi durum perspektiv resursları da səfərbər etməkdə çətinlik yaradır. Çünki orada maliyyələşmə mənbələrindən biri də xaricdən cəlb edilmiş investisiyalardır. Qubad bəy, təşəkkür edirəm. Bu mövzuya növbəti suallarda qayıdırız. Yəni, mən o mövzuya qayıtmıram, amma xahiş edirəm fikrini tamamlayayım ondan sonra. Buyurun. Yəni, maliyyələşmə mənbələrindən biri də xaricdən cəlb edilmiş investisiyalardır, sərmayələrdir və indiki durum da onu göstərir ki, bu o qədər də asan deyil. Əvvəl islahat olunmalıdır, sonra həmin investisiyalar gəlməlidir. Yəni, islahatı həyata keçirmək üçün biz maliyyə mənbəyi kimi kənardan cəlb edilmiş vəsaitlərə üstünlük verməyimiz özü hesab edirəm ki, düzgün yanaşma deyil. Cəfər bəy, siz nə düşünürsünüz? Bu, belə bir sənətin ortaya çıxması həm gecikmə baxımından, həm də ki, indiki vəziyyətdə reallaşması nə qədər düzgün görsənir? Məsələ burasındadır ki, düzdür, uzun illərdir Azərbaycanda ictimai siyasi platformada qeyri neft sektorunun inkişaf elətdirilməsi, bu sahədə görüləcək işlər mütəmadi müzakirə mövzusu olub. Deyək ki, hökumət tərəfindən də müəyyən sektorlar üzrə və sahələr üzrə, regional olaraq müəyyən dövlət proqramları müddət üzrə 3 illik, 5 illik proqramlar qoyulub. Ya bu proqramların icrası nəzərdə tutulub ki, bu qeyri neft sektorunun inkişafını gətirəcək ölkədə iqtisadiyyatın sektorlar üzrə balanslaşması təmin olunacaq. Amma nəticədə, yəni gəldiyimiz illərdə, 2015-ci ilin əvvəlində ölkədə baş verən devalvasiya, pul siyasətindəki müəyyən çətinliklər heç də yəni gözlənilən kimi, gözlənilən səviyyədə, yəni qeyri neft sektorunun istənilən səviyyədə olmadığını, ölkənin iqtisadiyyatının əlavə dəyər yaratma qabiliyyətinin yetərli səviyyədə olmadığı hamı tərəfindən müəyyənləşdirildi. Əslində bu ortaya qoyulan indiki strateji yol xəritəsində də orada güclü və zəif tərəflənmə gizli dediyimiz bölmədə, onsuz burada da həmin məsələlər uzun illərdir ölkədə aparılan işlərin nəticəsində bugün müsbət effekt alına bilməyən nəticələr və məsələlər vurğulandı. Yəni artıq bunlar sir deyil və bundan sonrakı mərhələdə burdan çıxış üçün necə yol izlənəcək, hansı yol xəritəsi izlənəcək, sənəd hazırlanması, bu şəkildə bir sənədin ortaya qoyulması gündəmə gəlib. Əslində, ilk günlərdən ölkədə müəyyən sıxıntıların yarandığı dövrəmdən, əslində 2015-ci ildən yəni bütün ölkələrin və ya adi şirkətlərin, orta ölkəli şirkətlərin belə idarə olunma durumunda şirkəti götürə biləcəyi yer A planı, B planı dediyimiz planlar var. Əgər müəyyən dövr ərzində force major halları yarandığı zaman dərhal digər planın işə keçməsi lazım ki, davamlılıq təmin olunsun. Burada açıqçası bir çox ekspertlər də ölkədə, ictimai mühitdə də dərhal yeni bir planın dövrəyə soxulacağı gözlənilirdi. Amma təəssüf ki, o plan... Üzr istəyirəm, Azərbaycan hökumətinin iqtisadiyyatla bağlı A planı var idi. Yəni, ən azından belə deyək də, uzun illərdir neft sektorundan gələn vəsaitlər son 20 ildə və bu vəsaitlərin bir hissəsinin deyək ki, iqtisadiyyatın digər qeyri neft sektoruna, xüsusilə insan kapitalının inkişafına və digər sahələrə yatırılması ilə bağlı bir strategiya, bir siyasət, bir müəyyən məsələlər mütəmadi müzakirə mövzusuydu. Yəni, bu sənədlər də ortaya qoyulurdu. Amma yəni bugünkü yol xəritəsində təsbit olunan məsələlər müəyyənləşdirilir ki, burada müəyyən çətinliklər var. İşte o dönəmdən etibarən də müəyyən gözləntilər, deyək ki, neftin qiymətinin yüksəlməsi və yaxud da tədiyə balansında qısa müddətdə düzəlişlərin olunacağı, deyək ki, ixracatın daha da artacağı və idxalatın kəskin azalacağı gözlənilirdi. Burada qısa müddətdə məncə sənədin ortaya çıxmamasının səbəbi o əldə olan mövcud verilərlə irəliyə yönəlik proqnozlaşdırılan bir məsələ var idi. O proqnozlar məncə tam olaraq o sözdə düşmədi. Artıq proqnozların uyğunlaşmadığı durumda, yəni hökumət dövrəyə girərək yeni, daha uzun müddətli, daha strateji bir sənədə ortaya qoymağı məqsədə yolunu hər halda hesab elədilər. Sənət, Qubat mənim dediyi kimi, ana strateji hədəflər
qoyulub. Tam sənədlər əlimizdə yoxdur. İlkin iki dənə hələ ki maliyyə xidmətləri və kənd təsərrüfatıdır. Açıqcası sənədlər çox detallı və şaxəli yazılıb bütün hər şey nəzər alaraq. Burada bir də strateji planda biz bunu görürük ki, Qubad müəllim dediyi kimi də biraz yanaşmayı dəyişiblər. Burada daha çox düşünülür ölkənin bütün sektorlarına eyni vaxtda bir-birinə təsir edib sinerji yaradacaq şəkildə yenidən iqtisadiyyatın o mənfi tərəfləri, problemli yerlərinin ortadan qaldırılması, hər bir sektorun bir-birinə təsirini burada uzlaşdıraraq. Yəni ona görə burada yanaşma, sənəddən də gördüyümüz kimi yanaşma belədir. Amma təbii ki, sənəddə yazılanlar, digər planlarda da, strateji planlarda gördüyümüz kimi hər şey yazılanma mükəmməldir deyək ki. Amma bunun həyata keçmə məsələsi var. Əgər bu sənədlərin həyata keçmə imkanları məhdud olacaqsa və ya zamanında yaranan tələblər doğrultusunda revizyalar olmayacaqsa, bu yenə də əlavə sıxıntılar yarada bilər. Siz sənədlənməyən düzəlişlər var. Sənədin reallaşması mümkünsüz görünür. Amma sənədin, yox, mümkünsüz demirəm, sənədin mütləq, yəni ölkəmizdəki bugünkü vəziyyətlə, Azərbaycan iqtisadiyyatının getdiyi yerdə əlimizdə bir plan, bir xəritə, bir sənəd olmalıydı. Bu sənəd mütləqdir. Gec oldu, tez oldu, biraz düzdür, gec olduğu hər kəs tərəfindən qəbul olunur. Amma bu sənəd olmalıydı. Bu sənədin indi olması artıq bizim biznes mühitinə, iqtisadiyyatda fəaliyyət göstərən iqtisadi subyektlərə bir yol göstərmiş olacaq. Amma bu yolun nə qədər hissəsini gedə biləcək, gedə bilməyəcək, onu biraz sənəd fəaliyyətə başlayandan sonra görünəcək. Təşəkkür edirəm. Qubad bəy, biz bilirik ki, belə bir sənəd Azərbaycan iqtisadiyyatı böhranlı vəziyyətə düşəndən sonra ortaya çıxdı və biz əsas məqsəd də ondan ibarətdir ki, ilkin mərhələdə Azərbaycan iqtisadi böhrandan çıxartmaq üçün bir yol göstərsin, yol aransın. Amma biz sənəddə tam fərqli şeylər gördük. 25-ci ildən sonra nəticələr və yaxud da daha uzun perspektivdə hesablanmış bir sənəddir. Bu zamanda Azərbaycan iqtisadiyyatının iki vəziyyətdən çıxarılması üçün sənətin nə kimi əhəmiyyəti ola bilər? O strateji baxışı mən müsbət qəbul edirəm. Çünki gələcəyə baxmaq lazımdır və gələcəyi görmək lazımdır. Gələcəyi də falçı kimi görmək hesab edirəm ki, müəyyən səhvlərə gətirib çıxarar. Və bu sənədin deyək ki, 20-ci ilə qədər olan hissəsi, 20-ci ildən 25-ci ilə qədər olan hissəsi, 25-ci ildən sonraki hissəsi də hədəf baxışları adlanır. Əslində, müəyyən hədəfə də yönəlməsi özü struktur baxımından düzgün yanaşmanın məhsuludur. Amma mən yenə də qeyd eləmək istəyirəm ki, sənədin tərtibi ilə, strukturu ilə bağlı məsələlərdə ciddi fikir ayrılığı yoxdur. Yəni, bunu hazırlayan adamlara bəzilərini tanıyırıq, bəziləri haqqında müsbət fikirlərimiz var və təbii ki, onların zəhmətinə də heç vaxt kölgə salmaq niyyətində deyilik və bildik ki, bu sənədin hazırlanması üçün də McKinsey şirkətinə kifayət qədər vəsait verilibdir. Düzdür, vəsaitin həcmi ilə bağlı hələ də Azərbaycan mətbuatı və ictimaiyyəti məlumatlı deyil, amma mən biləm ki, kifayət qədər böyük məbləğdə sənədin hazırlanması üçün. Yəni, sənəd xaricdə hazırlanır, yoxsa? Yox, xarici ekspertlərin iştirakı ilə hazırlanıbdır, amma sənədin, bugünləri sənədin həyata keçirilməsi üçün müəyyən şərtlər olmalıdır və bu şərtlər üçün də bu hakimiyyət zəminlər yaratmalıdır. Həmin o şərtlər yoxdur. Məsələn, şərtlər nədən ibarətdir? Sənəd üçün o sənədi həyata keçirəcək müasir, bilikli və bu problemlərin həllini görə bilən və ona belə deyək ki, qərar vermək səlahiyyəti ola bilən bir komanda olmalıdır. Azərbaycanda hələ o komanda formalaşmayıbdır və bildiyiniz kimi sənədin ümumiyyətlə həyata keçirilməsi də Nazirlər Kabinetinin səlahiyyət çərçivəsində deyil, Nazirlər Kabinetindən kənarda ona rəhbərlik və nəzarət sistemi qurulur. İkinci bir çox vacib məsələlərdən biri ondan ibarətdir ki, sənəd özü həyata keçirilməmişdən əvvəl Azərbaycan iqtisadiyyatının struktur islahatları aparılmalıdır, institusional islahatları aparılmalıdır. Yəni, struktur islahatlar ondan ibarətdir ki, bu sənədə uyğun olaraq Azərbaycan iqtisadiyyatının idarə edilməsinin quruluşu dəyişməlidir və idarə etmədə ciddi islahatlar həyata keçirilməlidir. İnstitusional islahatlar deyəndə bu günləri Azərbaycanın yeni institutlara ehtiyacı var. Bu institutlar, deyək ki, indi bizim tanıdığımız Tarif Şurası kimi tənzimləyici institutlar olmalı deyil. İnstitutlar bazar institutlar olmalıdır. Bu institutlar, deyək ki, mülkiyyət hüquqlarını qorunmalıdır. Sərbəst qiymət qoyma sisteminin yaradılmasına xidmət eləməlidir. Bu institutlar, deyək ki, iqtisadiyyatın liberallaşdırılmasına təminat verməlidir. O institutların əsasında Azərbaycanda yetkin bir bazar iqtisadiyyatı modeli qurulmalıdır. Və bu sənəddə o institusionallaşma istiqamətində müəyyən bölmə olsa da tədbirlər planından belə bəlli olur ki, ümumiyyətlə
Azərbaycanda institusional islahatlar 2016-cı ildə başa çatıbdır. Əksində isə institusional islahatlara daha çox ehtiyac var və bu institusional islahatların bir qismi də yalnız iqtisadiyyatı deyil, iqtisadiyyatla əlaqəli olan və iqtisadiyyatın idarə edilməsində, inkişafında əhəmiyyətli rol oynayan deyək ki, hüquq sistemini əhatə etməlidir. Bugün Azərbaycan məhkəmələri asılı vəziyyətdədir. Azərbaycan məhkəmələri müstəqil deyil. Azərbaycan məhkəmələrinin qərar verdiyi kifayət qədər mübahisəli məsələlər var ki, onu Azərbaycan sahibkarları da, Azərbaycan vətəndaşları da istəyirlər ki, keçsinlər, başqa ölkələrdə çözsünlər. Məsələn, məhkəmə islahatına ehtiyac var. Hüquq eyni zamanda administrativ sektorda institusional islahatlara ehtiyac var. Bu sənəddə sadəcə olaraq ümumi şəkildə qeyd olunubdur və məhkəmə islahatı həm də bilirsiniz ki, siyasi islahatdır, yalnız iqtisadi islahat deyil və Azərbaycanda müstəqil məhkəmə sistemi formalaşmayınca və müstəqil hüquq institutları yaranmayınca Azərbaycan sahibkarı həmişə problemlər altında olacaq. Azərbaycan sahibkarlarının hüquqları, yəni əmlak hüququnun pozulması bərpa olunmayınca əmlak hüququ da var, mülkiyyət hüququ var, sahibkarın özünün deyək ki, fəaliyyətində rəqabət hüququ məsələləri var. Məsələn, biz rəqabət məcəlləsini illərdir gözləyirik ki, parlament qəbul edəcək. Hələ də rəqabət məcəlləsi Azərbaycanda qəbul olunmayıbdır. Yəni rəqabət də bir institut olmalıdır. Dövlət düzdür, bu institutu yaratmaqla, dəstəkləməklə, gücləndirməklə vəziyyəti dəyişə bilər. Amma məsələ bundan ibarətdir ki, bu günləri bu antinsar sahəsində lazımı səviyyədə işlər də getmir ki, deyək ki, rəqabət institutları formalaşsın. Yəni demək istəyirəm ki, sənədin bir problemi deyək ki, bütövlükdə komanda ilə bağlıdır. İkinci problemi sənədin özünün strukturunda, istiqamətlərində olan institusional və digər sahələrdəki çatışmazlıqla bağlıdır. Amma üçüncü də çox vacib məsələlərdən biri ondan ibarətdir ki, bu sənədin qəbul etdirilməsi, bu sənədin yaxşı icrası həm də mətbuatın, vətəndaş cəmiyyətinin və digər maraq qruplarının prosesdə iştirakından asılıdır. Və bu günləri təəssüflər olsun ki, prosesdə dediyim institutların iştirakına lazımı səviyyədə şərait yaradılmır. Və bununla yanaşı sənədin özünün həyata keçirilməsi siyasi iradə tələb edir. Və bu siyasi iradə bu sənədin həyata keçirilməsi ilə bağlı həm də bütövlükdə digər sahələrdə də islahatların həyata keçirilməsini, aparılmasını təmin eləməlidir. Və o siyasi iradə tam şəkildə ortalığa qoyulmasa, bu sənədin uğurundan danışmağa dəymir. Və qeyd eləmək lazımdır ki, ayrı-ayrı ölkələrin təcrübəsində də görsənibdir ki, islahatlar hansısa bir islahatçı komandanın və onun liderin adı ilə bağlı olur. Məsələn, mənim yadıma gəlir ki, Polşada islahatlar dövründə Borserevç var idi. Borserevçin islahatları nümunə olaraq həmişə təqdim olunur. Deyək ki, Rusiyada liberallaşdırma iqtisadiyyatları Qaydarın adı ilə bağlıdır. Azərbaycanda bu islahatları aparacaq bir struktur da formalaşmayıbdır. Yəni, bu struktur yalnız Nazirlər Kabineti ola bilər. Çünki Nazirlər Kabinetinin həmin institutları var, Nazirlər Kabinetinin səlahiyyətləri var, funksiyaları da var. Amma bəlli oldu ki, ümumiyyətlə Nazirlər Kabineti bu prosesə cəlb olunmayıbdır. Təbii ki, bunun müəyyən əsasları var, ondan razılaşıram. Çünki Nazirlər Kabinetinin idarəçiliyində dəyişiklik olmalıdır, tərkibində dəyişiklik olmalıdır, strukturunda dəyişiklik olmalıdır. Amma bütün bunları həyata keçirib sonra o sənədi təqdim eləmək və Nazirlər Kabinetinin o səlahiyyətləri vermək və sənədlər ki, deyək ki, tələb olunan istiqamətlərlə Nazirlər Kabinetinin strukturu arasında bir əlaqə yaratmaq daha düzgün yanaşma olardı. O baxımdan mənim həqiqətən müəyyən şübhələrim var ki, bu sənəd qarşıya qoyduğu problemlərin həllində əhəmiyyətli rol oynayacaq. Çünki yalnız məsələ belə sənədlərlə bitmir. Azərbaycanda çox müxtəlif dövrlərdə, Cavid bəy, bizim proqramlarımız olub. Məsələn, regionların sosial-iqtisadi inkişaf proqramı 4 illik, 5 illik proqramları idi. 2004-cü ildən başladıq və 2004-cü ildən 2016-cı ilə 2039 tamamda 5 milyard manat pul xərcləmişik o proqramı. Hamı nəticələri. Yəni, sabah da ola bilər ki, bu sənəd üçündə 27 milyard olmasın, deyək ki, hətta gəlib 30 milyard, 35 milyard pul xərclənsin, amma bir nəticə olmasın. Və biz nəticəyə yönələn fəaliyyətlərə üstünlük çevik verməliyik. Və nəticə yönələn. Cəfər bəy, siz necə hesab edirsiniz? Azərbaycan iqtisadiyyatının indiki düşdüyü durumu, yəni böhranlı vəziyyəti mən nəzərdə duram. Bu proqram da hesablanıb ki, daha uzun müddət və daha ağır sənayenin burada inkişaf elətdirilməyi nəzərdə tutulub. Ağır sənayədə təbii ki, çox vaxt aparan bir sənayədir. Azərbaycan iqtisadiyyatının indiki durumdan çıxarda biləcək güclərdirmi bu indiki sənəd? Yəni, bacaracaqmı bu sənədlə, hökumət bu sənəd vasitəsilə vəziyyətdən çıxa biləcəkmi sizcə? Bu sənədlə əslində müəyyən qədər institusional dəyişikliklərin aparılması da, oradakı, deyək ki, ölkədəki hüquq sisteminin müəyyən dəyişikliklərin olunması da,
bu tipli şeylər əksini tapıb. Amma mən qısa xronikalarla da olsa. Amma burada əsasən sənəddə nəzərdə tutulan bütün bunların hamısının fonunda daha çox yer verilən sırf iqtisadi rəqəmlər, iqtisadi vəziyyətdəki sektorlar üzrə dəyişiklik. Burada məsələn bu baxımdan baxanda, yəni hesab olunur ki, məsələn deyək ki, ilkin olaraq fiskal dayanıqlığın və monetar siyasətin, möhkəm bir monetar siyasətin təmin olunması, davamlı monetar siyasətin təmin olunması nisbətən qısa müddətdə. Yəni bu daha çox dediyim kimi iqtisadi şeylərə hesablanıb. Sonra institusional dəyişikliklər çərçivəsində burada düşünülür ki, daha çox özəlləşdirməyə yer ayrılıb. Yəni burada Azərbaycan iqtisadiyyatının liberallaşması, deyək ki, hökumətin digər ölkələrdə olduğu kimi daha çox biznesin içərisində yer alması yox, daha çox tənzimləmə fəaliyyətinin məşğul olmasına ağırlıq verilməsi sənədin ana xəttinə görkür. Məsələn, deyək ki, bütün dövlət əlində olan, hətta ən böyük şirkətlərin belə özəlləşdirilməsi bir an öncə, yəni burada bunların dövlətin nəzarətində olmadan, yəni deyək ki, tarif şurası gündə qiymət dəyişiklikləri eləmədən daha çox bazarın müəyyənləşdirəcəyi bir liberal yapının qurulması hədəflənir. Onu burada məsələn nəzərdə tutulur, deyək ki, bu aspektdən yanaşmada özəlləşdirmə gedərsə, yəni dövlətin əlindəki şirkətlər buradan uzaqlaşdırıldığı təqdirdə biznes mühiti ölkədə yaxşılaşacaq və bu digər sahələrində həm institusional yanaşmada, həm də iqtisadın digər sahələrinin rəqabət mühitini yaxşılaşdırmasına gətirib çıxarılacaq. Yəni burada tutulan hədəflər bunlardır. Yəni dediyimiz kimi, amma burada yəni bunların reallaşması üçün bu hədəflərə gedən yola bunun nə qədər real olacağını biraz zaman göstərəcək. Amma qısa müddətdə ki, söhbət gedir, deyək ki, 2006-cı ilin iqtisadi göstəriciləri, deyək ki, ümumi daxili məhsulun artım tempi və digər məsələlər, işsizlik, iş yerlərinin bağlanması, maliyyə sektorundakı müəyyən çətinliklər. Bunlar açıqcası 2020-25-ə qədər gözləyəcək məsələlər deyil. Əslində, bu məsələlərin 2016-2017-ci il ərzində bu sahə ilə bağlı sırf monetar pul bazarında baş verən dəyişikliklər və bunun iqtisadiyyatı müsbət yola çevirməsi ilə bağlı olan işlərdə müəyyən institusional yeni təşkil qurumların yaradılması nəzərdə tutulubmuş və bu qurumlar açıqçası yaradılır. İndi bu qurumlar, baxaq, bu qurumların fəaliyyəti və açıqçası bunların da daha yeni yarandığı üçün biz o qədər də müsbət şeyini görmürük daha. Onlar bir formalaşma mərhələsində idi. Təbii ki, yeni bir institusional təşkilatın yaradılması müəyyən qədər vaxt aparır. İndi bundan sonra bu sahədə nə dəyişikliyin olacağı görünəcək. Amma uzun müddətdə dediyimiz kimi bu strateji sənəd uzun müddəti hesablanır. Amma qısa müddətdə mən düşünürəm ki, bu problemlərin nisbətən çıxış yolu üçün ilkin olaraq Azərbaycanda pul siyasətində dönmək lazımdır. Pul siyasətində müəyyən qədər dəyişiklik edərək Azərbaycan manatına müəyyən qədər güvən təsis olmalıdır bu qısa müddətdə. Bu mütləq olmalıdır. Bunun olmasından sonra artıq biz digər 2020-25-ci ilə qədər gedəcək yolları başlanğıcı buradan olacaq. Yəni bu da inşallah bu sənəddə görkür 2016-cı il bitir, 2007-ci ildə bu dəyişikliklər olsun. Yəni məsələ biraz bu çərçivədə yanaşılır. Yəni buradakı aparılacaq büdcənin hər il aşağı düşməsində 17-ci ildə demək olar ki, son 6-7 ilin ən az büdcəsi də bu il 17-ci ildə olacaq. Bu vəziyyətlə və sənəddə olan külli miqdarda vəsait lazımdır onun həyata keçirilməsi. Burada tərcümə nasibliyinizə burada nəzərdə tutulur. Orada nəzərdə qeyd olunub o 27 milyard manat bu islahatların aparılması üçün. Düzdür, bunun hamısı birbaşa dövlət büdcəsindən maliyyələşdirilməsi nəzərdə tutulmur. Yəni burada nəzərdə tutulur ki, hətta böyük hissəsi dövlət büdcəsindən. Amma orada məsələ də bundan ibarətdir ki, konkret olaraq bu vəsaitlərin hansı hissəsinin hardan cəlb olunacağı da net dəqiq deyil. Ümumi bir rəqəm var və bunun qaynaqları da göstərilir. Burada nəzərdə tutulur ki, deyək ki, dövlətin əlində olan böyük şirkətlərin müəyyən hissəsinin IPO dediyimiz variantla özəlləşdirilməsi fond birjası üzərindən, oradan əldə olunan vəsaitlərlə şirkətlərin özlərinin biraz o dəyişikliklərini, tələb olunan yeniliklərini həyata keçirməsini təmin edəcək. Deyək ki, digər tərəfdən beynəlxalq maliyyə təşkilatlarından müəyyən qrantların alınması hesabına o təşkilatlar da bu işin içərisində strateji planın həyata keçirilməsində yer alacaqlar və onların dəstəyi olacaq. Amma təbii ki, yəni bu dövlət büdcəsi üçün əlavə bir yük təşkil edəcək.
Amma çalışılır ki, bu daha çox şirkətlərin özü və kənardan cəlb olunan vəsaitlər üzrünə, Qubad bəy dediyi kimi, xaricdən bu gün Azərbaycan deyək ki, ölkə borcu digər ölkələrə nisbətən xarici borcu o qədər çox deyil. Burada nəzərə alınır ki, məncə müəyyən qədər yer və imkan var ki, bu institusional dəyişiklikləri həyata keçirmək üçün oradan cəlb olunan Eurobondlar üzərindən cəlb olunan vəsaitlər hesabına bunların maliyyələşdirilməsi təmin olunsun. Təşəkkür edirəm. Qubad bəy, biz sənəddə əsas hədəflənən sahələrdən biri də budur ki, xarici investorların ölkəyə cəlb edilməsi. Amma biz gördük ki, hər gün Azərbaycandan xarici şirkətlər gedirlər. Yəni, burada işlərin bağlayıb gedirlər və yerli sahibkarları da müəyyən vergi, kommunal xərclər və bu kimi yəni, belə deyək də, sahələrdə sıxıntılar yaşayırlar. Bu zaman xarici investorların yenidən Azərbaycana qaytarılması nə qədər real görünür və bu nə qədər mümkündür? Əvvəla qeyd edeyim ki, indiki şərtlərlə onlar qayıtmayacaq. Çünki ölkədə elə bu sənəddə, bu müzakirələr də ona görə aparılır ki, ölkədə sahibkarlıq mühiti dəyişsin, yaxşılaşsın və sahibkarlıq mühitində hər bir iştirakçı üçün sağlam rəqabətli bir şərait yaradılsın. Amma bu yaxşı belə bir deyək ki, çıxış ola bilər, siyasi bəyanat ola bilər. Reallıq isə, gerçəklik isə tamam fərqlidir. Bizim indiyə qədər müşahidələrimiz də onu göstərir ki, Azərbaycanda sahibkarlıq mühiti baxmayaraq ki, müəyyən fərmanlar olubdur, bunun asanlaşdırmaqla bağlı qərarlar verilibdir, bəzi bariyerlərin aradan qaldırılması istiqamətində addımlar atılıbdır. Amma bunlar sənəddə öz əksini tapır. Amma fakt olaraq bugün Azərbaycan sahibkarı demək olar ki, əlavə xərclərlə, əlavə cərmələrlə yüklənir və bu Azərbaycanda sahibkarlığın inkişaf imkanlarını da məhdudlaşdırır. Çünki sahibkarın deyək ki, bu yaxınlarda Tarif Şurasının qərarı ilə qiymətlərin bahalaşması həyata keçirildi. O cümlədən elektrik enerjisinin, qazın bu sahibkarın xərclərinin artımına gətirib çıxarır. Manat hər gün dəyər itirir və manatın dəyər itirməsi sürədə xarici valyutə ilə borcu olan, xarici valyutə ilə dövriyyəsi olan təşkilatların mənfəətinin azalmasına gətirib çıxarır. Onların bir çoxları artıq zərərlə işləyirlər. Əgər biz 2016-cı ilin 11 aylıq yekunlarını nəzər salacaq, görəcəyik ki, büdcənin gəlirlər hissəsinin təminatında əhəmiyyətli rol olan vergilərdən biri mənfəət vergisi ötənliyin yeni dövrü ilə müqayisədə azalır. Yəni, bu azalmanın əsas səbəbi ondan ibarətdir ki, Azərbaycanda mövcud şirkətlər, baxmayaraq da yerli də var onların arasında, xarici də var, onlar əvvəlki kimi mənfəət qazana bilmirlər. Bəzilər ümumiyyətlə öz fəaliyyətlərində zərər əldə edirlər və ona görə də dövlət büdcəsinə də mənfəət verişindən daxil olmaları aşağı düşübdür. İndiki halda mənə elə gəlir ki, vəziyyəti dəyişmək üçün başqa yanaşmaya ehtiyac var. Bu sənədi qoymaq lazımdır kənara. Bu bir strateji baxış sənədi ola bilər. Bu sənəddə deyək ki, biz nəzərdə tutduğumuz işləri sağlam iqtisadiyyatda həyata keçirə bilərik. İqtisadiyyatın sağlamlaşdırılması üçün isə iş növbədə bir il üçün təxirə salınmaz tədbirlər planına ehtiyac var. Və bu, Azərbaycan islahatında çox ciddi islahatları, Azərbaycan iqtisadiyyatında çox ciddi islahatları özündə əks etdirməlidir. Və o baxımdan da mən düşünürəm ki, xarici investor da indiki şərtlər çərçivəsində ölkəyə gəlməyəcək, əksinə ölkədən gedənlərin sayı artacaq və bu da ölkədən kapital çıxarılmasına gətirib çıxaracaq. Və bu ölkədən kapital çıxarılması ölkənin milli valyutasının məzənnəsinin daha da zəifləməsinə səbəb olacaq. O baxımdan qeyd etdiyim kimi bir il üçün təxirə salınmaz tədbirlər planı olmalıdır və bu təxirə salınmaz tədbirlər planının biz özümüz də hazırlayıb təqdim eləmişdik 8 istiqamət üzrə 64 bənddən ibarət bütün tərəfləri kompleks şəkildə əhatə eləməlidir və bu tədbirlər planı çərçivəsində çox radikal islahatlar aparılmalıdır. Təbii ki, islahatların müəyyən xərcləri var, müəyyən yükü var və bunu da sahibkarlar çəkəcək, vətəndaşlar çəkəcək. Onsuz da indi də əsas yük onların üzərinə qoyulur. O baxımdan da hesab edirəm ki, bir var ki, bu yükü qısa bir müddətdə sahibkarlar qəbul eləsinlər. Bir də var ki, uzun müddətdə bir yükün altında əzilə-əzilə deyək ki, öz güclərini də itirsinlər. Və bu indiki proses ona doğru gedir və ona görə də mən inanmıram ki, ölkədə deyək ki, yenidən əvvəlki kimi xüsusilə də qeyri-neft sektoruna investisiya qoyuluşu artacaq. Düzdür, hədəflərdən biri odur ki, qeyri-neft sektoruna investisiya qoyuluşunu ümumdaxili məhsulda 2,6%-dən 4%-ə qaldırmaq. Bir hədəf odur ki, adam başına ixracatı 150 dollardan 2025-ci ildə 450 dollara çatdırmaq. Yaxşı hədəflərdir, düzgün seçilib, mənim ona etirazım yoxdur. Amma bu sənədin bayaq qeyd elədiyim kimi indi
kifayət qədər müsbət tərəfləri də var, amma çatışmayan tərəfləri də çoxdur. Məsələn, özəlləşdirmək özü bir prioritet ola bilməz. Özəlləşdirmək özü bir vasitədir, məqsədə çatmaq üçün bir vasitədir. Bu, təşəkkür edirik, Qubad bəy. Dövlət şirkətlərini sağlamlaşdırmaq istəyiriksə, onu vasitə kimi qoymalıyıq, amma bunlar bir prioritet kimi mənə. Təşəkkür edirəm vaxtınıza. Cəfər bəy, xahiş edirəm siz bu məsələdə qısa, çünki vaxtımız artıq yekunlaşıb. O baxımdan qısa xahiş edirəm cavab verin ki, xarici investorların ölkəyə yenidən qaytarılması, çünki burada sənəddə əsas göstərilib ki, investorların ölkəyə cəlb olunması, ki bu məsələlərdə həmin sənədin reallaşması üçün nəzərdə tutulan 27 milyardın bir hissəsi də həmin investorların yatırdıqları yəni vəsait olacaq. Bu baxımdan siz necə hesab edirsiniz? Siz investorların tezdən Azərbaycana qayıdıb nəsə burada vəsait yatırmağı ehtimalı var mı? Məsələ burasında ki, xarici investorlar bu məsələ çox vacibdir, hər bir ölkənin taleh yüklü məsələsidir. Çünki əsas ölkənin göstəricilərindən biri də bu ölkəyə xarici investor nə qədər gəlir, nə qədər güvənlidir. İstəyirsə qısa müddətli vəsaitin daxil olması baxımından, istərsə uzun müddətli. Biz də indi gördüyümüz qədərincə sənəddə də qeyd olunur ki, daha çox Azərbaycana olunan xarici investisiyalar daha çox neft sektoruna olunub. Yəni bu rəqəm o qədər böyükdür ki, digər rəqəmlər bunun yanında çox kiçik qalır. Bu mənada təbii ki, ölkənin güvənin təmin olunması üçün, ölkədə bütün baş verəcək proseslərdə müəyyən yeniliklərin, müəyyən biznesdə rəlləyişlərin əldə olunması üçün mütləqdir ki, yəni burada bir sərmayə əsas vasitələrdən biridir. Bu sərmayənin də əldə olunması üçün bizdə uzun müddət dövlətin birbaşa özünün özəl biznesi maliyyələşdirmə çərçivəsində işlər aparıldı. Əslində bu o qədər də uğurlu variant deyil idi. Bir də əlavə olaraq da neft fondundan büdcəyə ödənilən transferlər hesabına özəl sektora müəyyən dövlətin dəstəyi yardımı olunurdu ki, özəl sektorun inkişafı ilətdirilməsi üçün. Amma əslində bunlar o qədər də uğurlu prioritet, uğurlu məsələlər deyil. Ən uğurlu məsələ odur ki, ölkədə elə bir biznes mühit olmalıdır ki, həm yerli biznes mühit üçün, həm də xarici investorlar üçün ölkə maraqlı olsun. Ölkəyə investisiya yatırım yapmaq maraqlı olsun. Bugünkü gəldiyimiz vəziyyətdə Azərbaycanın investisiya reytingi və ölkədəki son 2 ildəki vəziyyət, makroiqtisadi göstəriciləri bu təbii ki, bunun heç kim əksini iddia edə bilməz. Bu belə deyil. Yəni ölkənin iqtisadiyyatının əlavə dair yaratma imkanı zəifləyib. Burada da biznes daha çox dəyər yarada bilmədiyini düşündüyü üçün buradan çəkilmək məcburiyyətində qalır. Amma bunu dəyişmək üçün bunun yöntəmini, yolunu dəyişmək lazımdır. Yəni vacib şərtdir ki, bu məsələ yəni siyasi hakimiyyət iradə göstərməyincə bunun dəyişilməsi necə mümkün ola bilər? Yəni siyasi hakimiyyət iradəsini iradə ortaya qoyur ki, mən mütəmadi olaraq deyilir ki, ölkədə biznesin ümumi daxili məhsulun artması, biznesin inkişafı, ölkədə institusional inkişaflar biz bunu daimi eləyəcəyik, hədəfimizdir. Yəni indi onun nə qədər reallaşır, nə qədər reallaşa bilmir? Biz yəni, hər halda siyasi hakimiyyət təbii ki, hər şey ölkəni hər şeyi idarə edən siyasi hakimiyyət var. Təbii ki, bütün qərarları və məsələləri, prioritetləri onlar o seçir, o həyata keçirir. Orada da nə qədər həyata keçiriləcək, onun nəticəsində də ölkənin iqtisadiyyatı oraya. Təşəkkür edirəm dəyərli qonaqlar, dəyərli izləyicilər, bizim vaxtımız burada sona çatdı. Biz Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə təsdiqlənmiş Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsini müzakirə etdi. Bunun üçün studiyamızda qonaqlar mən bir də təqdim edirəm. Qubad İbadoğlu, Azərbaycan Demokratiya və Rifah Hərəkatının rəhbəri və eyni zamanda iqtisadi ekspert və Cəfər İbrahimli, Maliyyə Bazarları üzrə ekspert və İqtisad Universitetinin müəllimi. Təşəkkür edirəm.